Gördüyünüz bu qəbir Şah İsmail Xətainin babası Şeyx Zahidin qəbridir. Onun üzərində ucaldılan türbə isə memarlıq abidəsidir və dövlət tərəfindən qorunur. Şeyx Zahid öz vaxtında Yaxın Şərqin tanınmış alimi, filosofu olubdur. O həm də təriqət başçısı idi. Şeyxin qəbri Lənkəranda Şıxəkəran kəndində yerləşir. Kənd onun şərəfinə belə adlanır. Mənası Şeyx evlər deməkdir.